Mən deyim ki, yəni ki belə onda belə sual vermək lazımdır ki, yəni bizə ədəbiyyat lazımdır. Belə baxanda ədəbiyyat da yalandır. Ədəbiyyat doğrudur deyənlər üçün insan təxəyyülünü iki hissədən bərabərdir. Yalan doğru. Əslində dünyanın deyək ki, mədəniyyətin inkişafı mənimdə yalan böyük bir rol oynayır. Hətta ən böyük Allaha qarşı üstlənilən şeytan olur ki, məni oddan yaratmışsan. Niyə görə? Sən yəni insanlara mənə xidmət eləməyi tapşırırsan. Yəni ona görə yalan həyatda çox böyük rol oynayır. Ancaq müasir dövrdə götürəndə, yəni dini saxlamaq lazımdır ya yox. Yəni bu mənəviyyətin elə bir iki başlı tərəfini, bir tərəfini atmaq kimi şeydir. Yəni cahil adamları və əksən mən deyirəm ki, dindar eləmək lazımdır ki, onlar üçün Allahdan qorxsunlar. Ancaq düşünən adamlar üçün Allahın olub olmaması problem deyil. Məsələn, cəhalət biz deyəndə məsələn bilgisizdir. Bu adam ki, yəni bilgisizdir. Ona Allahla, Tanrı ilə yaşamaq daha rahatdır. Yəni ki, o özünü xoşbəxt hiss edir. Mən adətən deyirəm ki, cəhalət xoşbəxtlikdir, xoşbəxtlik gətirir. Amma düşən üçünsə rahatdır. Çünki zəif adamlar həmişə tutmağa bir yer axtarır. Məsələn, balaca körpə uşaq anasının qucağına düşür, zəifdir də. Ona görə boşluqda olan insanın sən Allaha inanmaması belə bir şey tema çox kökündən yanlış şeydir. Yox, mən sənə deyəcəm ki, müasir qərb fəlsəfə, pozitiv fəlsəfənin Azərbaycana inteqrasiya tərcümə olunduğu zaman institut, universitet bitirən tələbələrimiz bir balaca birdən-birə radikalizmə meyil ediblər. Yəni, burada sadəcə olaraq onlar bilməlidirlər ki, yəni ki, bu şəxsi məsələdir, yəni din şəxsi məsələdir. Yəni, din kütləvi şura təsiri çox böyük. Yəni, onu birdən-birə qırıb atmaq yəni, qeyri-mümkündür. Amma bu mənim öz şəxsi düşüncəmə gələndə, əlbəttə ki, Tanrı boşluqlarını tanısın. Yəni ki, əgər təxəyyüllü insan boş qoya bilmir, ətraf aləmi tezbazar istəyir ki, izah eləsin, rasional düşüncə olmadığı üçün irrasional yol atır. Bu da Tanrıdır, sonra özündən böyük illüziyalar yaratması və necə ki, insan özünə konstitusiya yaradır, o konstitusiya insanı idarə edir, özü üçün bir Allah obrazı qurur, Platonun ideyaları aləmi qurur və ona doğru can atır. Yəni, burada heç problem yoxdur yəni ki. Əlbəttə ki, din cəhalət yaradır. Çünki hər bir dogmatik fikir, hər bir dogmatik fikir bariyeri aşmağa imkan verir. Yəni hətta İbrahim peyğəmbər də yeni büt yaratmaq üçün köhnə bütləri sındırmalı oldu. Ona görə sən yəni yeni nəsə dəyər yaratmalısan ki, köhnəni sındıra bilərsən. Ancaq indiki zamanlar tozu Nietzsche-ni oxuyur, nihilist fikirləşir. Sonra Allahı da inkar edir, boşluqda qalır, bəziləri geri intihar eləyirlər. Yəni bu çox bir yanlış düşüncədir. Ona görə sən gələ yeni bir dəyər yarada biləsən ki, köhnə dəyərdən imtina eləyə bilərsən. Ona görə dini insan özü üçün araşdırmalıdır, öz dünya görüşü. Məsələn, mənə təlqin eləyib o Şiə əqidəsində olduğu kimi hansısa bir alimə, Şiə əqidəsində təqlid eləməsən. Yəni kiməsə təqlid edib onun yoluna getmək bu yol deyil yəni. Mənə deyil, bu yol deyil.